Elhamdülillahi Rabbil Alemin. Salatu vesselamu ala eşrefil enbiyan ve mürselin. Seyyidina Muhammedin ve ala alihi ve ashabihi ecmain amma ba'd. Sonra müellif rahimahullah müellif namazda ne icazı verilip o meseleye tokunur. Yani öyle şeyler var, namazda icazı verilip hata sayılmır. Ve mesela o icazı verilen əməllərdən biri, hansı ki heç nə yoxdur, yəni onun görə səcdəyi səhv eləmək lazımdır və ya heç nə, ağlamaq. Ağlama namaza təsir eləmir. Təbii burada ağlamaq nəzərdə tutulur, yəni sakit. Bəlkə ağlamaq da bəyənilmir namaz içində. Amma belə sakit ağlasın, yəni inşallah namaza təsiri yoxdur. Və həmçinin, məsələn, namazda artıq hərəkət eləmək olar, hansı ki xəta sayılmır, ehtiyac üçün dönmək, baxmaq. Bir də məsələn, ehtiyac var, bir də bilmirsən kimdir, o bizim düşməndir və bir də heyvan ola bilər. Ehtiyacdır ki, dönüb baxasan, namaz qıla qıla. Və elə baxsan, heç nə yoxdur inşallah, namazı pozmur. Aydındır, əgər ehtiyac varsan. Təbii, yəni, əgər səyahətə çıxsan, səyahət eləsən, o namazı pozur. Yəni, baxsan, məsələn, sütunlar, pəncərlər necədir, zav? Və ya kim gəlir? Və ya, salam əleyküm, belə. Təbii, olar pozur. Yəni, ehtiyac olarsan. Həmçinin burada müəllif deməli deyir, artıq hərəkətlər olar, hansı ki namaza zərəri yoxdur. Birdən, məsələn, əqrəb yaxınlaşır sənə və ya ilan. Öldürə bilərsən namaz qıla qıla və sonra davam edirsən namazı. Təbii öldürmək yəni lazım deyil, burada nəzərdə tutul, əgər sənə yaxındırsa, təhlükə varsa, əgər tutaq ki, birdən görürsən qapının yanında desən burada namaz qılsan, o deməkdir ki, get namazı içindən. Yox, yəni burada nəzərdə tutulur, əgər təhlükə varsa sənə, gəlir məsələn üstübə, ilan. Namaz qıla qıla, belə məsələn, ayağına basıla bilərsən və ya əqrəbi. Və sonra namazı davam elə. Ümumiyyətlə, nə zərər verir? Məsələn, həşəratlar cürbəcür. Yəni, nə zərər verə bilər, öldürə bilər. Ümumiyyətlə, nə zərər verirsə öldürmək olar. Təbii, insandan başqa. Sonra, deməli, dördüncü məsələ, hansı ki, namazda artıq hərəkət eləmək olar, xəta sayılmır. Azca, məsələn, hərəkət eləmək, gəzmək. Tutaq ki, məsələn, biri namaz qılırsan, biri oturub qabağında. O adam durdu. Və durub gedmək olar. Durdu və sənin öndə sütunun arasında məsafə var. Biraz yaxındır. Məsələn, addımlaya bilərsən bir 5-6 addım qabağı. Namaz qıla qıla, namazı pozmur. Və ya məsələn, birdən görün darısqalı olur, çəkilə bilərsən qırağı. Sağa və ya sola. Aydındır. Və ya məsələn, uşaq gəlib qabağa oturub, çəkilə bilərsən sağa, sonra və ya arxaya və ya qabağı və ya əlinlə çəkə bilərsən. Belə hərəkətlər pozmur namazı, olar. Həmçinin burada müəllif deməli toxunur başqa məsələ, o da uşağı götürmək qucağa, namaz qıla qıla olar. Məsələn, götürsən qucağa, səcdə gedəndə qoyursan yerə, təzən qalxanda götürsən qucağa və ya laf səcdə də qucağındadır. Olar. Namazı pozmur. Bu hərəkət də olar inşallah, aydındır. Yəni nəzər, körpə uşaq. Sonra burada deməli, müəllif deməli yenə 6-cı məsələyət o da salamı qaytarmaq. Yəni, birdən namaz qılırsan, sənə salam verdilər. Və Rasul sallallahu əleyhi və səlləm salamı 3 cür verib, namazı içində. Yəni, salamı, daha doğrusu salamın cavabını alıb, 3 cür. Ya barmaqla olar, ta ki namaz qılırsan, tutum səni belə, barmağınla belə edin, şahadə parmağınla, işarə. Və ya məsələn, əlinlə. Sən əlinlə belə, ya da başınla belə atsa, aşağı belə yuxarə eləmək, bir dəfə. Aydındır. Bu, əgər sənə salam versələr, bu salamın cavabını almağın yoludur. Və, yox, lazım da öldürmək, fəqət işarə elə. Həmsinin artıq hərəkətlərdən, məsələn, icazı verilib, Subhanallah kişilər üçün demək və əl salmaq qadınlar üçün. Yəni əl salmaq, yəni
burada nəzərdə tutulub birdən tutaq ki, namaz qılırsan biri bilmir. Evdə sənin qapını döyür. Bildirmək üçün ki, sən namaz qılırsan, kişi deməlidir, Subhanallah. Və ya məsələn, iki nəfər söhbət edir, xəbərlər yoxdur ki, sən namaz qılırsan. Eşitdirmək üçün olaraq ki, bildirmək üçün ki, sən namaz qılırsan, deyə bilərsən ki, Subhanallah, Subhanallah. Belə deyirsən, onlar baxırlar, başa düşürlər ki, sən namaz qılırsan. Amma qadın isə əl çalır belə. Belə içinə, əlin içinə yox, belə bayrama. Belə əl çalır. Yəni bildirir ki, namaz qılır. Bu icazı verilib. Ona görə əl çalmaq bəyənilmir. Kişiyə əl çalmaq bəyənilmir. Əl çalmaq qadınlar üçündür. Şəriətdə aydındır. Həmçinin, yəni artıq hərəkətlərdən icazı verilib namazda hərəkətləmək. İmamı xətasını düzəltmək. Məsələn, imam xəta eləyib. Lazım öldü mi? Sən rükü eləmədin. Deyirsən, Subhanallah. Aydındır və ya məsələn, ayədə çaşdı, diyandı. Gördün ki, bilmir. Yadından çıxıb, yadına salmaq olar. Ayənin davamını demək. Aydındır. Və bu cür hərəkətlər namazı inşallah zərər gətirmir. Həmçinin namazı artıq hərəkətlərdən məsələn, birdən asqırdın. Səbir gətirir, necə bizdə deyirlər. Demək özündə, əlhamdülillah. Onda deyirsən, əlhamdülillah. Tutaq ki, məsələn, Fatihə oxusan, Məliki yomiddin, asqırdın. Deyirsən, əlhamdülillah. Deyib, tamam, sən iyyəkə nəbudu, gəlsən tamam. Bu da namazı pozmur, aydındır. Amma birdən, bu sakitdir ya. Ha, birdən deyərsən, qıraqdakilər də bilməyən, deyə bilər, yarham qalla. Amma eşitsən də, cavab vermə, aydındır. Yarham qalla demə. Və ya da onun oskanan özü üçün, əlhamdülillah deyə bilər. Həmçinin, yəni artıq hərəkətlərdən səcdə eləyirsən paltarın üstünə. Birdən tutaq ki, bir səbəb varsa, ehtiyac varsa, tutaq ki, yer tozlu və ya məsələn, istidir yer. Tutaq ki, səcdə eləyirsən paltarın məsələn, qabağa çəkirsən ki, onun üstünə eləyəsən. Aydındır və əgər ehtiyac varsa ona. Həmçinin məsələn, artıq hərəkətlərdə icazə verib şəriət namazda, məsələn, ümumi hərəkətlər. Tutaq ki, bir yan qaşınır. Qaşımaq olar. Yəni, oldum edir ki, tərpənmə, deyən belə. Düzdür, çox hərəkət lazımdır belə. Belə məsələn, belə saatı baxmaq neçədir. Bəzi görsən, düymələn başlayıb düzətməyə azal. Belə olmaz. Amma məsələn, ehtiyac varsa, tutaq ki, başından təsir düşürsə, heç zaman düzəldəsən. Və ya məsələn, yaxın açıldı bağlamaq. Və ya məsələn, qaşınır bir yerə, belə qaşınım qutardı deyəndə az. Fərz namazda əgər istəyirsən oxumaq, təkcə qılırsansa, olar. Aydındır, namazı inşallah pozmur. Həmçinin, məsələn, qəlbdə bir cürbəcür fikirlər gəlir. Bunlar da namazı pozmur. Tutaq ki, adam namaz qılır, görsən, başlayır ki, filan kəs gözləyir səni. Və ya məsələn, cürbəcür fikirlər gəlir. Filan yerdə belə oldu, nə. Və belə fikirlər gələndə çalış, saxla o cür fikirləri, yəni ona qarşı çıx. Və davam gedib geçsin, o məkruhdur, bəyənilmir. Yəni o cür fikirlər gələndə qorxma, namazı pozmur. Aydındır? Amma davam edib geçsin o cür fikirləşməklə, o namazın savabını azaldır. Və baxır, nə fikirləşirsən. Və ümumən burada müəllif, yəni bu 13 dənə məsələ toxundan ki, namazda icazı verilib, bunlar və namazı pozmur. Və sonra keçir müəllif namazda məkruh olan şeylə, hansı ki, bəyənilmir etmək olaraq. Və bunlar hansı ki, eləmək olar. Və indi sonra müəllif gəlir hansılar ki, eləmək olmaz və ya bəyənilmir. Bunlar inşallah qalsın gələn dəstəmizə Allah bilir.